Ölkəmizdə qeyri-neft sektorunun inkişafı sahəsində atılan addımların nəticəsidir ki, bugün biz qarşıya qoyulan məqsədlərə, hədəflərə uğurla nail oluruq. Bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov dedi. Xüsusilə nəzərə alsaq ki, bugün işğaldan azad olunmuş ərazilərimizin yenidən qurulması, bərpası və həmin ərazilərin iqtisadiyyatının ümumi ölkə iqtisadiyyatına reinteqrasiyası istiqamətində geniş tədbirlər həyata keçirilir. Təbii ki, bu da onu deyir ki, deməyə əsas verir ki, ölkədə həyata keçirilən iqtisadi inkişafın nəticəsidir ki, bu potensial formalaşır və təbii ki, bu potensial da məhz ölkə iqtisadiyyatının davamlı və dayanıqlı inkişafına istifadə olunur. Proqnozlar barədə qeyd olundu. Təbii ki, İqtisadiyyat Nazirliyi proqnozları 3 qeyd olunduğu kimi 3 ssenaridə hazırlanmışdır. Pessimist, baza pessimist və optimal ssenarilərdə 2024-cü il üzrə qeyd olundu. Ümumdaxili məhsul 118 milyard 383 milyon manat proqnozlaşdırılır. Real ifadədə real artım 2.4% proqnozlaşdırılır. Təbii ki, neft-qaz sektorunda 1.7% azalma proqnozlaşdırılır. Qeyri-neft-qaz sektorunda isə 4.6% artım proqnozlaşdırılır ki, bu da məhz Cənab Prezidentin bizim qarşımızda qoyduğu ölkədə qeyri-neft sektorunun inkişafı hesabına məhz ölkə iqtisadiyyatının dayanıqlığının və davamlılığının təmin olunması hədəfinə deməli, uyğundur və hesab edirik ki, bu göstəricilər məhz həyata keçiriləcək tədbirlər nəticəsində əldə olunacaqdır. Xüsusilə ümumdaxili məhsulun sahələri üzrə qeyd etmək istərdim ki, kənd təsərrüfatında 2024-cü il üzrə 4.6%-lik artım real ifadədə, qeyri-neft-qaz sənayesində 8.5%-lik artım, tikintidə 2.4%, ticarətdə 3%, turizm sahəsində 15.8%, nəqliyyat sahəsində 4.5%, informasiya və rabitə sahəsində 9.5%, sosial və digər xidmətlər sahəsində 3%, məhsula və idxala xalis vergilər sahəsində 3.8%-lik artım proqnozlaşdırılır. Və bu, yenə də təkrar qeyd edim ki, proqnozlar baza ssenarisi əsasında proqnozlaşdırılır və hesab edirik ki, bu proqnozlar özünü doğrulacaqdır. Komitə iclası digər çıxışlarla davam etdirildi.